Şəhər və rayonların köklü şəkildə dəyişdirilməsi, yerlərdə infrastruktur layihələrinin həyata keçirilməsi, biznes mühitinin yaxşılaşdırılması, əhalinin rifahının yüksəldilməsi 2019-2023-cü il regionların sosial iqtisadi inkişafı dövlət proqramında öz əksini tapıb. Dövlət başçısı İlham Əliyevin həyata keçirdiyi məqsəd yönlü islahatlar və geniş miqyaslı tədbirlər nəticəsində yeni sahələrin yaradılması da özünü müsbət yöndən təsdiqləməkdədir. Bu baxımdan Şəki və Oğuz səfərlərində prezidentin yeni açılan obyektlərlə üş olması, təməlinin qoyulması, yeni iş yerlərinin yaradılması və sahibkarlığın inkişafına verilən dəstək kimi qiymətləndirilir. Şəkli təmsil edən millət vəkili Viqar Əskəndərov reallıq açıqlamasında bildirdi ki, Şəki Oğuz Aqroparkında yeni zavodun təməlinin qoyulması bu gün bölgənin potensialını göstərirsə, gələcəkdə iqtisadi imkanlarını artıracaq. Yeni inzibati binalar, yeni fabriklər, zavodlar, agro kombinatlar vəsail bunlar hər biri həmin bölgənin iktisadi inkişafında bu, bu həyatımda çox önəmli rol oynayır və onların açılması ilə həm yeni işlər açılması deməkdir, həm oradakı insanların həyat gözəllənmə, yaşlaşdırması deməkdir, həm e, həmin bölgələrə insan axılının gəlməsi deməkdir. Bunlar hər biri ümumi iqtisadi inkişafa böyük töhfədir. Bunların hər biri e, göründü ki, şəkildə və Oğuzda uğurla icra olunmaqdadır. Şəki rayonunun ərazisində 9700, Oğuz rayonunun ərazisində isə 1300 hektar olmaqla ümumilikdə 11000 hektar sahədə yaradılan aq Bu park bağçılıq və əkinçilik üzrə fəaliyyət göstərsə də, burada əsasən qoz, badam və zeytun bağları salınır. Bununla da bölgənin iqtisadi potensialının artırılması əhalinin də rifahına müsbət təsir göstərir. Meyvə tinçləri, meyvə bağları və bir neçə ölkədən gətirilmiş xüsusi sortlar orada inkişaf etdirilir və artıq uğurlar da var. Xarici ölkələrə də satışı artıq start verilib, buna həm yerli bazarımızda istifadə olunur. O demək əsas verir ki, həmin aqrokomyunatın tikilməsində, sifadəyə verilməsində ə, iş adamları ilə bərabər əsasən də dövlət böyük ə, dəstəyini göstərib. Ə, səhv eləmirəmsə 2 milyon 500 min manat sərfçarlığa kömək ə, fondundan dəstək olunub, maliyyə dəstəyi olunub. Və təbii ki, o da artıq özün doğruldacaq. Eyni vaxtda bir neçə məsələ özəlliyini tapmış olur həm e, bölgədə bu sahədə iqtisadi inkişaf, iş yerlərinin açılması, e, ə, əsasən də gənclərin işə təmin olunması e, bu qarşıdurulan əsas məsələdən biridir və bunlar hər biri özəlliyini ə belə deyim ki, mən hələ şəklidə tapmış oluram. Prezidentin tapşırığına uyğun olaraq bölgədə alternativ və bərpa olunan enerji mənbərlərinin əhatəsinin genişləndirilməsi, azalmaqda olan su ehtiyatlarından səmərəli istifadə, təbii qaza qənayət, ətraf mühitin qorunması da qarşıya qoyulan tələblərdəndir. Həmçinin yaşıl enerji strategiyasına uyğun olaraq son 2 ildə ölkəmizin istər işğaldan azad edilən, istərsə də digər ərazilərdə ümumi gücü 50 meqavatdan artıq olan 14 kiçik su elektrik stansiyası yaradılıb.